Bəli, ustaların rivayətinə görə belə deyirlər ki, Ziyad xan ölür, Kərəmin atası, anası Qəmərbanı, ah təqamdan sonra bu tərəfdən də Kərəmin yanlı xəbəri gəlir çatır. Deyir, mən necə anayım ki, gedim görməyim ki, Kərəmin külünü haraya basırdılar. Eşitmişdi İstanbul mülkündə yandığını, bilmirdi hansı şəhərdə yanıb. Bənə qoyur bir kecava bəziyib getməyə. Gedib çıxır Xotyarın yanına İstanbula. Xotyarın hüzuruna gedir, Xotyar görür ki, bir orətdir. Livastan düzgün, danışıqdan düzgün, amma irəkdən pozğun bir adamdır. Deyir, anacan, bizim üçün nə qulluq? Deyir, ay bala, mən dərdimi dilləndiyə bilmərəm, ixtiyar versəm, 5 kəlmə sözlə dərdimi ifa edərəm. Götürüb orada 5 kəlmə, Qəmərbanı, Kərəmin anası nə deyəcək tərəfindən mən ərz edəcəm. Yariflər, eşidənlər, bilənlər, qəmli hicranın dəryası yandan. Hər tərəfdən dürlü dürlü yaran var, sağalmaz dəftərin binası yandan. O güneylər, o qoylar, o güneylər. Həsrət, həsrətən yetən də bayramının o güneylər, ey! Ey ariflər, eşidənlər, bilənlər, qəmli hicranın dəryası yandan, hər tərəfdən zürlü-zürlü yaran var, sağalmaz dərdlərin binası yandan. Ana, ana, nə desən, dərdinə əlac eylərəm, zər desən zərlə, zor desən zorla. Ayə, dərdini əşkər deyilə götürüb divarə. Gedə-gedən eyni eylməy, oğul məndən yad oldu, müjdə gəldi, seyraqlar şad oldu. Dağıldın ey dövlətim, ey tamam, ey bad oyuldu. O ver ana gəncənin, ey yəyəsi ənməni. Dəyə, dəyə, qurluğum. Dəyə, dəyə, müşkiləy qapına da da gəl. Bu daşlara dəyə, dəyə, nax kimə qılım lazım. Ana, necə dedin? Gedə gedə oğul məndən yad oldu, müjdə gəldi, seyraqıflar şad oldu. Dağıldı dövlətin, tamam bad oldu, o verana gəncənin yəsiyəm mən. Ana, ana, bağışda, bəlkə də əksikliyin yoxdur, zəral yox. Ancaq sən bir oğul məsələsi dedin, yaqın sənin oğulun ye itib, ye burada həbsdədir. Aya, adını deyə bilərsəm, mən sənə yerini deyəm, götürüb orada nə deyəcək? Şuğudun ey tarlanım, ey yerimlən getdi, ünlədim, ünlədim, ünümlən öttü. Adayıldın ey dövlətim, ey Mahmud-i Mitli,
O itkin ey Mahmud'un anası yan beni. Gözde kara sürmeden gözde kara. Yollarına ey Mahmud'dan kalmıyız gözde karan. Ah kime kıldan. Çoğudu tarlanım elimden getdi, ünlədim, ünlədim, ünümdən ötdü. Dağıldı dövlətim, Mahmud'um itdi, o itkin Mahmud'un anasıyam mən. Ha, anacan, sənin Mahmud adlı oğlun itib, ha. İxtiyar ver üç günə, arxivləri bütün tökdürərəm, həbsdə də olsa sənin xətirəm üçün onu buraxdıraram. Ay bala, onun ayrı bir ləqəbi gene var, bəlkə siz Mahmud adını eşitmiyorsunuz, çünki Kərəmin əzəldən adı Mahmud olub, sonra Kərəm olub. Gəl dedəyə, Kərəmin adını nişan ver, bəlkə bu bilsin ki, o yanmış ölmüş Kərəmi gəzirəm. Ey ürəyim, ey dəryadın, ey neylim, ey çoğlum bir ada, artıq dərdim, ey yolu fəhdən ziyada. Hərdən, ey hərdən, ey kərəm düşəndə yada, alışıb, ey odlara yanasıyan məni. O yağmur yatıbdır, ey o yağmur. İkimiz ey bir ola qalandıq, mən yanıram, o yanmıraq, kimə qılımdadım. Ürəyim dəryadır, könlüm bir ada, artıq dərdim olu fəhddən ziyada. Hərdən hərdən Kərəm düşəndə yada, alışıb odlara yanasıyam mən. Ana sən Kərəmim anasısan. Dedi bəkiməm, dedi valla dərdliyin oxşuyur, ancaq Gəncə hara, İstanbul hara. Ay valla yalan demərəm, qulaq az, sözümü tapşırım, götürüb dahinə deyəcək. Yariflər ey yalan gəlməz dilimlən, bir bülbülü uçurmuşam gülümlən. Bir şahın ey şongarım ey gedivəlimlən, o ziyatkanın ey qəmər bağsıyam məni. Dosta deydin atman oğlu, dosta deydin. Keserem ey dilim sen, ne dedin dosta deydin. Ah kime kılınladın. Ey arifler yalan gelmez dilimden, bir bülbülü uçurmuşam gülümden. Bir şahı şongarım gedib əlimdən, o Ziyad xanın qəmər banısıyam mən. Bəli, Xotiyar bilir ki, bu Kərəmin anasıdır. Yaxşı buna hörmət izzətdən sonra bir kecava bəzədib, qoyur kecavaya, Hələb şəhərindəki Kərəmin küllü batırmışdılar, oraya göndərir, elə orada da qalır.